Bu gün həqiqətən də əmlak bazarında bazar dəyərindən aşağı bir 4 otaqlı evimizin təqdimatındayam. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sabah çəkilişindəyəm. 2 sot torpaq sahəsində. Baxın həyətyanı sahəsinə. Geniş həyətyanı sahəsi var. Rahat şəkildə 4 avtomobil həyətyanı sahəsinə daxil ola bilir. Sağda, solda torpaq sahəsi saxlanılıb ki, ağaclar üçün, gül kollar üçün istifadə edə bilərsiniz. Bütün kommunallar var. Mərkəzi kanalizasiya sistemi və evində, torpağın da xüsusi çıxarışı var ki, dövlət ipotekasına da yararlıdır. Daş tikilidir, fundament, kəmər, mərtəbə arası monolit, beton. Və onu da xatırladım ki, evimiz yerləşir gözəl və ideal ərazidə. Abşeron rayonu Masazır qəsəbəsində 2-ci Araz marketin arxa hissəsində 2 saylı məktəbə yaxın. Ən vaciblərdən də birini xatırladım ki, sizə evin sağı solu, yəni kürsülü evlərdir ki, həyətyanı sahəsinə heç bir qonşu pəncərəsi baxmır və öndəndir. Baxın dəyərli izləyicilərimiz, hər bir tərəfdə. Yəni həyətyanı sahəsində rahat şəkildə istədiyin kimi dincələ bilərsən. Keçək evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən baxın, belə bir gözəl dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsilə. Birinci mərtəbənin döşəməsi ümumilikdə istifoldan təchiz olunub. İkinci mərtəbəyə qalxan pilləkən beton pilləkən, üzü mərmər daşlardan üzlənib. Sol tərəfdə yerləşir evimizin, baxın, belə gözəl səliqəli qonaq otağı. Bax, işıqlı evdir. Elektrik lampasından istifadə etməmişik. Qonaq otağı işıqlıdır. Həqiqətən də bu gün satışda bu qiymətə 4 otaq, bu genişlikdə, bu torpaq sahəsində, bu ərazidə mümkün deyil ki, tapasınız. Mətbəxdir dəyərli izləyicilərimiz, bütün kommunallarda mətbəxdə mövcuddur. İstifolun xəttləri bu hissəyə yığılıb. Buranı mebeldən bağlayıb, qardırob kimi istifadə etmək üçün üstünlüklərdən biridir. Bu hissədə yerləşir sanitar qovşaq. Sanitar qovşaq yerləşir dəyərli izləyicilərimiz. Və evin arxa tərəfinə də məsafə var ki, çamaşır asmaq üçün, kombi üçün o hissədə yer ayrılıb. Buranı çəkib göstərmirəm. Gələndə yaxından tanış ola bilərsiniz. Qalxaq ikinci mərtəbənin təqdimatına. Hörmətli izləyicilərimiz, bir daha xatırladıram, Abşeron rayonu Masazır qəsəbəsi 2-ci Araz marketin arxa hissəsində 2 saylı məktəbə yaxın bugünkü bazar dəyərindən aşağı qiymətə satılır. Hələm endirim olunub, dəyərli izləyicilərimiz, ev sahibinə təcili pul lazım olduğu üçün. 107 min stavka qiymətdir. Real müştərilərdən razılaşmaq olacaq. Xatırladım ki, bu evin qiyməti endirimlə 107 min manata təklif olunur hal-hazırda. Qonaq otağından, üzrə yataq otağından eyvana çıxışı, bu hissədə digər yataq otağı yerləşir. Maşallah, ölçülərin genişdir. Hörmətli izləyicilərimiz, burada gizli qardırob üçün də yer saxlanılır. 107 min stavka qiymətli bugünkü gün üçün. Real müştərilərdən yüngül razılaşmaq da olacaq. Hal-hazırda 110 mindən 107 minə endirimi var. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.